Milli Şuranın 19 yanvar tarixində keçirəcək mitinqlə əlaqədar olaraq mitinqin rəsmi təşkilatçılarından biri kimi AXCP Gənclər Komitəsinin sədri, gənclərin əsas fəaliyyətini koordinasiya edən bir şəxs kimi saxlanıldım. Ağır Cinayətlər Məhkəməsinin qarşısında bilirsiniz ki, bizim partiya fəallarının məhkəməsi davam edir. Aqil Məhərrəmi, Babək Həsənli və Ruslan Nəsirli, Salih Hüseynli işi ilə bağlı proses gəlmişdi. Oradan saxlanıldıq və 22-ci bölməyə aparıldı, 22-ci polis bölməsində. Oradan isə məhkəmə qərarı ilə qonlarıma işlənən 535.1 maddəsi ilə, yəni bu cəbhəsinin standart maddəsidir. Bu maddənin 20 sutka müddətində həbs olunub, bir nəqədə təcridxanasına aparıldıq. Məqsəd aydın məsələdir ki, mitingin təşkilatçılığına zərbə vurmaq idi. Məqsəd ənənəvi qaydada hakimiyyət düşünür ki, mitinqlərin əsas təşkilatçıları həbs olunacaqsa, mitinqi təşkil edən olmayacaq, mitinqin kütləviliyinə ciddi şəkildə zərbə vurulmuş ola biləcəklər. Hakimiyyət belə deyə ənənəvi düşüncə ilə bu əməliyyatı həyata keçirtdi. Bilirsiniz, mənlə bərabər 20-30-a yaxın cəbhəçi həbs olunmuşdu. Məqsədinə nail ola bilmədi hakimiyyət. Hakimiyyət bu mənada nail ola bilmədi ki, mitinqin kütləviliyi o həddə qədər yüksək oldu ki, hətta hakimiyyətin özü də sürpriz kimi qarşıladı bu mitinqin kütləviliyinin coşqusunu. Yəni, bundan da bir nəticə olaraq çıxartmalıyıq hamımız xalq olaraq da, hakimiyyət olaraq nəticə çıxartmalıdır ki, artıq bundan sonrakı proses yeni mərhələdir. Bu mərhələdə təşkilatçıların sayı 20 nəfər yox, 100 nəfər belə olsa sayda tutsalar belə proses artıq xalq aparır. Təşkilatçı xalq özüdür, meydanları xalq özü doldurur. Bu tip həbslər heç bir əhəmiyyət heç bir məna kəsb eləməyəcək. Həbsimiz əlbəttə ki, siyasi sifarişdir. Mən özüm Azərbaycan Xalq Cəbhəsi Partiyasının Ali Məclisinin üzvüyəm, Təşkilat Şöbəsinin üzvüyəm. Mən də Emil bəy kimi Ağır Cinayətlər Məhkəməsinin qarşısında mülki geyimli şəxslər tərəfindən saxlanıldım, 22-ci polis bölməsinə aparıldım. Bir sutka orada saxlanıldıqdan sonra, Səhər Nəsim məhkəməsinə çıxardıldıqdan sonra sifarişli qərarla 20 sutka həbs olunur. Hətta biz orada vəsadət qaldırdıq ki, ərazinin video görüntüləri çıxardılsın ki, yəni bizim orada polisə müqavimətimiz olmayıb, 535.1 ilə bağlı. Yəni bu təmin o vəsadətimiz təmin olunmadı və 20 sutka inzibati həbs cəzası aldıq. Bu da sifariş idi birbaşa. Yəni təşkilatçılığın qarşısını almaqdan ötürü, mitinqin kütləviliyini təmin etməmək üçün, insanlarda da həm də xof yaratmaq üçün şükürlər olsun ki, xalqımız da bunu başqa cür qarşıladı, təşkilatçılığı öz üzərlərinə götürərək meydanlarda özləri təşkilatçılı olub meydanı doldurdular.